Əlroş, bu döyüşü açan təşkil edirsən ağa. Onu oynada, oynada, vurum da abi. Kimi vuruyorsun bu? Hələ səni oynada, oynada vurarım mən. Sənə rəqqasa paltaya gətirmişəm. Zərli vurdu, bu qəşəyə. Oğa deyəm, deyəm, ola. Müzət, müzət. Yaxşı. Sən niyə buraxma nə lan? Sənin oğzunu görərəm ağa. Yaxşı, yaxşı. Ala bir deyə buraxdıq. Yaxşı, səf, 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 səf. Bura gəl də, bura gəl. Dənə dəqiq gözlə, 2 gün, 2 gün, 2 gün. 2 gün, 2 gün. Bura gəl də lan. Müzət, 2 gün, eşsən. Uşaqlar, möhtəşəm döyüş. 2 gündən sonra Roş Life-in təşkilatında, YouTube kanalımda gözləyin. Güclan aparsın, səf, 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 getdi. Cin, köynəcin. Köynəcin, getdi.